Kanalımıza abone olun ki, paylaşılan her bir videodan haberdar olasınız ve izleyebilirsiniz. Gördüğünüz bu mənzərə Kızıldaş ve Azines kasabasının kesiştiği bir yerdi. Gördüğünüz gibi, elhusus Kızıldaş kasabasına aitti. Burada da xeyli sayda insanlar yaşayır. Lakin burada insanların yaşayış tərzi heç de yürek açan değil. Bütün zibil etrafı bərbat vəziyyətə salıbdır. Lakin buna baxmayaraq, mənzil istismar sahəsi bununla heç vaxt maraqlanmayıb. Ümumiyyətlə, bu ərazilərdə, vətəndaşların dediyinə görə, bu ərazilərə heç vaxt gəlib baxmayıblar, burada təmizlik işi aparmayıblar. İkinci bir ərazi isə qəsəbənin mərkəzi yollarından biridir. Burada 10 gündən öncə çəkiliş aparılmışdı, hər hansı bir televiziyalar tərəfindən. Deməli, bu çəkilişdə iştirak edən yerli qəsəbə nümayəndəsi, Şəkin müdürü və eləcə də Qaradağ rayon Mənzil Kommunal Təsərrüfat Birliyinin sədri burada iştirak ediblər və məsələyə öz münasibətlərini bildirmişdilər. Amma buna baxmayaraq yenə də həmin mənzərə təkrar olunur, yenə də vətəndaşları narahat etmək üçün zibilxanalar yığılıb toplanılıb daşınmaq əvəzinə yerlərdə yandırılır. Gördüyünüz kimi, bugün 7 mart 2022-ci il tarixdə, deməli saat 2-yə deməli 28 dəqiqə işləmiş, çəkilmiş bir video materialdır ki, bizlərə təqdim ediblər və biz də sizə təqdim edirik bunu. Bu qədər, yəqin ki, aidiyyatı qurumlar yenə də baxacaq, öz vəzifələrini həyata keçiriləcək.